Salamünaleyküm dəyərli kimə 8-ci sinif 1.2-ci mövzu, yəni elektronların energetik səviyyələr üzrə paylanması mövzusunun iş dəftərində olan suallarını, video həllərinə baxışlayaq. Bismillah. İlk sualımız oksigen, magnezium, fosfor iyonlarının tam elektron formullarını yaz və atom modelini çək. Dəyərli gəlin birinci burada elektron sayılarını tapaq. Burada görürsünüz proton sayı nəyə bərabər deyirlər? Proton sayı bərabərdir 8-ə. Bunun yükü də bərabərdir 2-yə. Elektron sayını tapaq. Belə bir düsturumuz var. P bərabərdir Y plus D. Baxın, P bərabərdir Y plus D. İndi ondan istifadə edəcəyik. 8 bərabərdir. Elektron üstünə gəlirəm. Mənfi 2. Buradan da deməli elektron bərabər olacaq 10. Qısası bu iyon 10 dənə elektron var. 10 elektronda biz belə yerləşdirəcəyik. 1s2. 2s2, 2p6. Bunu indi model olaraq çəksək, deyək ki, məsələn üçün bu oksigenin nüvəsidir. Görürsünüz, birinci energetik səviyyə içində 2 elektron, ikinci energetik səviyyə içində 8 elektron var. Nəticədə biz, bax belə, nüvənin ətrafında bir dənə qəşəng bir həlqə, 2 dənə elektron burada, sonra nüvənin ətrafında ikinci bir həlqə, 8 dənə elektron, 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu şəkildə çəkəcəyik. Dəyərli, baxın, magneziumda tam-tamına eynisi olacaq. Yəni, gördüyünüz bu şəkili magnezium burada köçürə bilərsiniz. Daha mən orada zaman itirmək istəmirəm. Sadəcə olaraq, burada proton sayı niyə eyni olacaq? İndi onu isbat edirəm. Baxın, proton sayı 12 dənədir, yükü müsbət 2-dir. Buradan elektron sayını tapaq. Dəyərlər. Yenə də eyni düsturdur. P bərabərdir Y plus D-dir. Yəni 12 bərabərdir. Elektron üzərinə gəlirəm müsbət 2. A dəyərlər, buradan da elektron sayı bərabərdir 10. Baxın, biz bayaqlarda elektron sayı 10-dən almışdıq. Yeni də elektron sayı 10-dən aldıq. Ona görə də elektron sayıları eyni olduğuna görə bunların elektron formulları da eyni olacaq. Yəni 1s2, 2s2, 2p6. Baxın, bu şəkildə olacaq. Həmçinin model də eyni olacaq. Ona görə daha ikinci dəfə çəkmirəm bunu. Gələk küşürt üçün. Bu küşürt üçün də proton sayı bərabərdir 16, yükü bərabərdir 4-ə, elektron sayını tapmaq lazımdır. P bərabərdir Y plus D düsturundan da 16 bərabərdir. Elektron sayı üzərinə gəlirəm müsbət 4. Buradan da elektron sayı bərabər olacaq. Deməli 12. Biz 12-ci elementi yazmalıyıq. 1s2, 2s2, 2p6, 3s2. 12-ci element yox, daha doğrusu 12 elektrona aid bir deməli elektron formulu yazmalıyıq. Elektron formulu oldu belə. Baxın, bu nə deməkdir? Birinci energetik səviyyə 2 dənə elektron. Baxın, ikinci energetik səviyyədə ST2 P6, yəni cəmi 8 elektron. Üçüncü enerji səviyyədə də 2 dənə elektron var. Dəyərlər, baxın, nüvəni çəkirəm burada. Birinci energetik səviyyədə 2 dənə elektron olsun. İkinci energetik səviyyədə 8 dənə elektron. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Və nəhayət üçüncü energetik səviyyədə də 2 dənə elektron var. Model də bu şəkildə olacaq. Dəyərlər, üzrlü sayın, mən rəssamlıq qabiliyyətim çox bərbaddır, ona görə qorxunc bir elektron, daha doğrusu atom modeli çəkdim. Üzrə sayın buna görə. Bizə 2 dənə qəşəng, gözəl, göyçək bir elektron modeli verib və deyir ki, bu rəhmətli Euler-Venn diaqramını doldurmaq lazımdır. Dəyişək, deyir ki, xarici təbəqəsində 7 elektron var. Birinciyə baxın, birinci xarici elektron təbəqəsində sadəcə 2 elektron var. Xarici elektron təbəqəsi deyəndə, baxın, birinci deməli atom üçün xaric, yəni ən çöldəki təbəqədir. Ən çöldəki təbəqədə də birinci atom üçün görürsünüz, baxın, 1, 2, cəmi 2 dənə elektron var. Amma digər atom üçün 1, 2, 3, 4, 5, 6, 7. Aha, deməli, bu 7 elektron söhbəti ikinci aid imiş. Biri aid eləyək buna. S yarım səviyyəsində cəmi 6 elektron var. Dəyərlər, gəlin belə eləyək. Bunların elektron formullarını yazaq. Bunu bilmək üçün bunların elektron sayılarını bilmək lazımdır. Elektron sayıları, gəlin birinci üçün sayaq. Baxın, birinci üçün elektron sayılarını sayaq. Deməli, necə olacaq? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Birinci atomumuz 12 elektronludur.
İkinci atoma baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Bu da 17. İndi bunlara əsasən bunların elektron formullarını yaza bilərik. Gələk, deməli, elektron formulları necə olacaq? Birincidə 12-ni necə yazacaq? 1s2, 2s2, 2p6, 3s2. Bu birinci. İkincidə necə olacaq? 17-ni yazmalıyıq. 1s2, 2s2, 2p6, 3s2, 3p5. Hə, qaydaq indi bu fikrə təzədən. Baxın, birinci fikrimizi həll eləmişik də. Deyir ki, S yarım səviyyələrində cəmi 6 elektron var. Birincisinin S yarım səviyyəsində baxın. Burada 2 elektron, burada da 2 elektron, 4, burada da 2 elektron, cəmi 6 elektron elədi. Bu birisinə baxaq. 2 elektron burada, 2 elektron burada, 2 elektron burada. Burada da cəmi 6 elektron elədi. Deməli, belə çıxır ki, S yarım səviyyələrində cəmi 6 elektron var. Hər ikisinə aid fikir imiş. 2-ni də yerləşdirirəm bu ortaya. Bu da getdi. Sonra bizə nə deyir? Deyir ki, cütləşməmiş elektronu yoxdur. Yəni, tək elektronu yoxdur. Dəyərlər, bunu necə biləcək? Baxın, S yarım səviyyəsində bir orbital var. Və görürsünüz, içində də 2 elektron. Bu bir S-də də bir orbital, içində 2 elektron. P-yə görə 3 dənə orbital olacaq. Və 6 elektron var. 1, 2, 3, 4, 5, 6. Son S-ə görə də bir orbital var. İçində də 2 elektron. Gördüyünüz kimi, burada tək elektron yoxdur. Yəni, cütləşməmiş elektron yoxdur. İndi keçək görək, o birisində də vəziyyət elədimi? S-ə görə yenə bir orbital, içində 2 elektron. Bu S-ə görə də bir orbital var, içində 2 elektron. P-yə görə deməli 3 orbital var və içərisində 1, 2, 3, 4, 5, 6 elektron var. Sonra yenə bu S-ə görə də bir orbital var, içində 2 elektron var. P-yə görə son P-dən söhbət gedir. Baxın, bunu burada çəkim ayrıca. 3 dənə orbital var və 5 dənə elektron var. 1, 2, 3, 4, 5. Ay. Burada baxın, bir dənə tək elektron varmış. Bu deyir ki, cütləşməmiş elektronu yoxdur. Onda ikinciyə yox, yalnız və yalnız birinciyə aiddir bu xüsusiyyət. Sonra deyir ki, bizə qısa elektron formulu 3s2, 3p5-dir. Bu da incə, deməli, nəticə çıxartdıq ki, ikinciyə aid idi 3s2, 3p5. Yəni 4-ü atacaq, baxın bura. 12 dənə proton var. Dəyərli şəkillər, burada biz 12 elektron tapmışdıq, düzdürmü? 12 elektron varsa, bunun 12 dənə də protonu var. Çünki söhbət burada atomlardan gedir. Baxın, atomlar. Atomlarda proton sayı elektron sayına bərabərdir. Əgər biz 12 dənə elektron tapdıqsa, deməli 12 dənə proton var deməkdir. 5-ci də aid oldu, gördüyünüz bu mübarək nahiyəyə. Sonra deyir ki, energetik təbəqələrinin sayı 3-dür. Baxaq. Birincidə görürsünüz, energetik təbəqə deyəndə, baxın, bunlar nəzərdə tutacaq. Birinci təbəqə, ikinci təbəqə və üçüncü təbəqə. İkinciyə baxaq. Birinci, ikinci, üçüncü təbəqə. Gördüyünüz kimi, hər ikisində 3 dənə elektron təbəqəsi var, energetik təbəqə var. Ona görə 6 da hər ikisinə aid olan fikir olmuşdur. Keçək növbəti tapşırığımıza. Deməli, atom modeli verilib. Bizə birdən gözəl göyçə atom modeli verib. Və buna aid bizdən bir vedrə şey soruşur, dəyərli şagirdlər. Birinci gəlin baxaq, bunun elektron sayını tapaq. Baxırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Deməli, bu gözəl atomun 15 dənə elektron varmış. Gəlin də onun elektron konfigurasiyasını yazaq. 1s2, 2s2, 2p6, 3s2, 3p3. İstəsəniz burada bir 3d0-da yaza bilərsiniz dəyərli şəkillər. Çünki 3-cü energetik səviyyədə əgər bir dənə olsa belə elektron varsa, o səviyyəyə aid olan bütün yarım səviyyələri yaza bilərik. İndi bizə nə deyir? Deyir ki, boşluqları doldurmaq lazımdır. Deyir ki, p elektron sayı neçə dənədir? Baxın, p elektron sayı 2p6 var. Burada 6 dənə. Bir də 3p3 var. Bunların ikisini də toplayanda eləyir 9. Sonra S elektronların sayı. S elektronların sayı, baxın, 2 dənə burada var. 2 dənə burada var. 4 dənə. 2 dənə də, baxın, buradadır. Neçə elədi? 6 dənə elədi. Bunu da yazaq. Proton sayı nə qədərdir? Dəyişək, burada əgər söhbət atomdan gedirsə, 15 dənə elektronu varsa, deməli bunun 15 dənə də protonu var. Gəldik növbəti məsələmizə, deyir ki, cütləşməmiş elektron sayı.
Cütləşməmiş elektron deyəndə, yəni tək elektronlardan söhbət gedir. Dəyişənlər, baxın, S bir orbital içində 2 elektron, burada da S-ə görə bir orbital içində 2 elektron, P-yə görə 3 dənə orbital var və 6 dənə elektrondur. 1, 2, 3, 4, 5, 6. Sonra nəhayət bu bir S-ə görə də bir orbital var içində 2 elektron. Bu P-yə görə də 3 dənə orbital var və içərisində 3 dənə elektron var və onlar da tək yerləşib. D-yə görə də bizim 5 dənə orbital var və içərisi də tamamən boşdur. 1, 2, 3, 4, 5. Belə. Yəni bizdən nə soruşur? Deyir ki, cütləşməmiş elektron sayı. Cütləşməmiş elektron deyir, tək elektrondan söhbət gedir. Gördüyünüz kimi bu elektronlarda tək elektron idi. Yəni cütləşməmiş elektron sayı 3 dənədir. Sonra bizə nə deyir? Deyir ki, xarici təbəqədə olan elektron sayı. Dəyişək, xarici təbəqə deyəndə, baxın, bu hissəni nəzərdə tutacaq. Burada görürsünüz 1, 2, 3, 4, 5. 5 dənə elektron var. Bunu siz buradan da görə bilərsiniz. Baxın, buradan da görə bilərdiniz bunu. Yəni elektron sayı neçədəndir? Xarici təbəqədə 2, bu da 3, cəmi 5 dənə elektron var. Elektron formulunu istəyib bizə qısa elektron formulu. Dəyişək, qısa elektron formulu deyəndə, baxın, bu hissəni nəzərdə tutur. Yəni nə yazacaq biz ora? 3S2, 3P3. Bu şəkildə yazacağıq. Əgər keyfiniz yaxşısa, bura 3D0-da yaza bilərsiniz, narahat olmayın. Sonra nə deyir? Deyir ki, bu atom 3 elektron aldıqda əmələ gələn ionun elektron formulunu yazın. Biz hal-hazırda bu atomun 15 elektronlu olduğunu görürdük. İndi əgər 3 elektron alarsa, deməli 15, üstə gəlirəm 3, elədi 18 elektron. 18 elektronun elektron konfigurasiyasını yazanda 1s2, 2s2, 2p6, 3s2, 3p6 deyəsib ona. Sonra nə deyir ki, bu atom 5 elektron verdikdən sonra əmələ gələn ionun modelini çəkin. Öncəliklə bunun 15 dənə elektronu var idi. Əgər bu 5 dənə elektron verirsə, nə olur? 10 dənə elektron olur. Hə, 10 elektronlu atom necə olar? 1s2, 2s2, 2p6. Yəni nə olacaq? Bu nüvəsi, nüvənin ətrafında baxın, birinci təbəqədə sadəcə 2 elektron var. Baxın, mən də birinci təbəqəni çəkirəm, 2 dənə elektron. Sonra ikinci təbəqədə də 2 plus 6, cəmi 8 dənə elektron var. İkinci təbəqəni də çəkirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. Belə bir gözəl göyçək atom modeli olacaq. Gəldik, deməli deyir ki, bu atomdan yenə də hələ ki, əl çəkməmişik bundan. Deyir ki, S və P yarım səviyyələrində elektronların sayının bərabər olması üçün bu atomun əmələ gətirdiyi ionun yükü neçə olmalıdır? Dəyişəklər, biz bu atomun 15 dənə elektronlu olduğunu gördük. Və elektron konfigurasiyasını da yazıram. Baxın, 15 elektronlu idi deyə. 15 elektronlu idi deyə. Elektron konfigurasiyası da belə idi. 1s2, 2s2, 2p6, 3s2, 3p3. Hal-hazırda vəziyyət belə idi. İndi mənə deyir ki, S və P yarım səviyyələrində elektron sayılarının bərabər olması üçün hal-hazırda S yarım səviyyəsində 2, bu da 2, 4, bu da 2, 6 dənə elektron var. P yarım səviyyəsində isə cəmi 9 elektron var. Bunların sayının bərabər olması üçün deməli belə çıxır ki, biz P-dən 3 dənəsini çıxartmalıyıq. Çıxardaq P-dən 3 dənə elektron. Yəni, bu gördüyünüz hissə getsə, işimiz düzəlir. Və P yarım səviyyəsinin 3 dənə elektronu getdiyinə görə, yəni bu atom 3 dənə elektron verdiyinə görə, bu atomun nüvəsinin yükü olacaq, daha sonra ionun yükü olacaq müsbət 3. Çünki baxın, normalda deyək ki, bu məsələm üçün deyək ki, bu X atomudur. 15 dənə bunun protonu var idi, 15 dənə elektronu var idi. Hal-hazırda biz elektronun 3-ünü verdik. Nə qədər elektron qaldı? 12 dənə. Onda nüvənin yükü neçə olacaq? İonun yükü neçə olacaq? D. Bilmirəm. Proton bərabərdə 15-ə, elektron bərabərdə 12-yə. P bərabərdir Y plus D adlı mübarək bir düsturumuz var. P-nin yerinə 15 qoyaq, elektron yerinə 12 qoyaq. D də elə qalsın yerində. Onda D bərabər olacaq 15-dən də 12-ni çıxacaq, eləyəcək müsbət 3. Cavabımız olacaq müsbət 3. Sonra bizə deyir ki, qəşəng bir cədvəl verib və cədvəldə ionların elektron sayıları verilmişdir. Doğrudan da verib, gözəl göyçək. Və deyir ki, ionların əmələ gətirdiyi atomların tam elektron formulunu yazın.
Burada bizə iyonlar veribdi. Amma bu iyonlara uyğun gələn atomlardan söhbət aparır. Baxın, öncəlindən biz nə etməliyik? Bu bizim xlor. Görürsünüz mənfi. Bu mənfi nə deməkdir? Bu mənfi o deməkdir ki, bu bir dənə elektron alıbdır. Və elektron sayı 18. Biz gəlin belə eləyək. Bunun proton sayını tapaq. Yadınızda qalsın. Konfigurasiya əgər atoma görə, bax burada bir dənə qeyd yazıram, bu sizə gələcəyinə çox lazım olacaq. Əgər əgər bu konfigurasiya atoma görə və yaxud da elementə görə, atoma və yaxud da elementə tapılırsa, biz proton sayından istifadə edəcəyik. Proton sayı. Bax, bundan istifadə edəcəyik. Yox, əgər konfigurasiya, bu gördüyünüz mübarək zat iyona tapılırsa, yəni iyon üçün tapılırsa, elektron sayından istifadə edəcəyik. Oldu mu? Bax, bu iki müddanı diqqətlə incələyin. İndi baxın, bizə əgər atomdan söhbət gedirsə, deməli biz proton sayını öncəlindən tapmalıyıq. Biz də bilirik ki, P bərabərdir, Y plus D adlı düsturumuz var. Proton bilmirəm neçədir. Elektron 18-dir, üstə gəlirəm. Yük də gördüyünüz kimi mənfi yazılıb, bu mənfi 1 deməkdir. Onda belə çıxır ki, proton sayı 17-dir. 17 dənə proton olan elektronda daha sonra hər hansısa bir elementdə bu şəkildə yazılacaq. 1s2, 2s2, 2p6, 3s2, 3p5, 17 belə yazılacaq. Keçək kalsiyuma. Kalsiyumda görürsünüz yük müsbət 2 yazılıbdır və elektron sayı yenə 18 veribdir bizə. Elektron sayı 18. Həmən düsturdan istifadə edəcəyik. P bərabər Y plus D düsturundan. P bərabər olacaq. Elektron 18-dir. Üstünə gəlirəm müsbət 2. Bu da eləyəcək 20. Deməli biz 20 protonlu bir elektron konfigurasiyası yazmalıyıq. Daha sonra konfigurasiya yazmalıyıq. 1s2, 2s2, 2p6, 3s2, 3p6, 4s2. Keçək flora. Flor gördüyünüz kimi burada 10 dənə elektron veribdir flor üçün. Tamam, elektron 10 dənədir. Burada da mənfi 1 veribdir. Yenə də P bərabər Y plus D düsturundan 10 üstə gələm daha sonra. Proton bərabərdir 10 üstə gələm mənfi 1. Bu da bərabərdir 9 protonlu üçün yazanda 1s2, 2s2, 2p5 şəklində yazacağıq. Sonra gəldik, növbətçi bizə nə deyib? Fosfor verib mənfi 3. Baxın, fosfor mənfi 3 olanda 18 elektron var idi. Fosfor mənfi 3 və 18 elektron. Dəyərlər yenə də eyni düstur. P bərabərli Y plus D, yəni 18 üstə gələn mənfi 3. Bu da eləyəcək 15. Bu şəkildə yazılacaq. 1s2, 2s2, 2p6, 3s2, 3p3 yazacağıq. Sonra alüminium 3 müsbətə nə veribdir? 10 dənə elektron veribdir. Yenə proton sayını tapaq. P bərabərli Y plus D-dən 10 üstünə gəlirəm. Müsbət 3. Bu da eləyəcək 13. Yəni 1s2, 2s2, 2p6 elədi 10, 3s2, 12, 3p1, 13. Magnezium elementində deməli bizə nə verib? Yenə 2 müsbət və elektron sayını 10 dənə verib dəyərlilər. Yenə də P bərabər Y plus D düsturundan P bərabər də 10 üstünə gəlirəm müsbət 2. Bu da bərabər də 12 elektron konfigurasiyası 1s2, 2s2, 2p6, 3s2 şəklində olacaq. Nəhayət sonuncusu azot müsbət 5 veribdir iyonun yükünü və bizə nə veribdir? 2 veribdir elektron sayın. Buradan da nə edəcək dəyərlər? P bərabər Y plus D düsturundan 2 üstünə gəlirəm müsbət 5. Bu da eləyəcək 7. Yəni 7 üçün yazanda 1s2, 2s2, 2p3 olacaq. Sonra bizə nə deyir? Deyir ki, hansı atomların xarici təbəqəsində olan elektronların sayı bərabərdir? Atomların xarici elektron təbəqəsində olan elektronların sayı bərabərdir. Baxın, birinci atomdan, söhbət əgər atomdan gedirsə, birinci atomda xarici elektron təbəqəsində 7 dənə elektron var. İkinci atomda 2 dənə elektron var. Üçüncü atomda da 7 elektron var.
Bax, qoy bunları yazaq. Bura 7, bura 2, bura 7. Sonra burada nə yazırıq? 5 yazırıq. Bura nə yazacağıq dəyərlər? 3 yazacağıq. Sonra bura nə yazacağıq? 2, burada nə yazacağıq? 5 yazacağıq. İndi gələk. Baxın, hansılar bərabər oldu? Birinci gəlin ən azdan başlayaq da. 2 elektron olanlar hansılar oldu? 1, magnezium oldu, bir də kalsium. Magnezium və kalsium. Bunlar neçə idi? Xarici elektron təbəqəsində 2 elektron olanlardır. Sonra xarici elektron təbəqəsində 5 elektron olanlar hansılar idi? Onlar da azot və fosfor idi. Azot və fosfor. Xarici elektron təbəqəsində 5 elektron olanlar idi. Sonra xarici elektron təbəqəsində 7 elektron olanlar idi. O da xlor və flor idi. Xlor və flor, bu da xarici elektron təbəqəsində 7 elektron olan idi. Alüminium bizi bağışla, səninlə eyni olan olmadı, səni tək tənha buraxdıq. Sonra deyir ki, hansı atomların cütləşməmiş elektronları var və sayı bərabərdir. Dəyərlər, biz bu atomları bir-bir incələyə də bilərik. Deməli, 4s2, xarici elektron təbəqəsində 2 elektron olan kalsium və magnezium. Bunların sonu baxın, birində 4s2, birində 3s2 qutarıb və heç birində də tək elektron yoxdur. Ümumiyyətlə, tək elektron deyəndə dəyərlər, siz xarici elektron təbəqəsinə diqqət edin. Öndəkilərə diqqət eləməyin. Yalnız və yalnız xarici elektron təbəqəsinə diqqət edin. Yəni, məsələn, baxın, magneziumun xarici necə qurtarıb? 4s2 qurtarıb, düzdürmü? S-ə görə bir orbital, içində də 2 elektron. Hanı burada tək elektron? Yoxdur, 0, tək elektron sayı 0. Həmçinin də deməli, magneziumda da son baxın 3s2 qurtarıb. Yəni, S-ə görə bir orbital və 2 elektron var. Burada da cüt elektronda ancaq tək elektron yoxdur, yəni 0. Qısası, bizim siyahıdan magneziumu və kalsiumu çıxırıq. Bunun xarici təbəqəsində tək elektron sayı yoxmuş. Bəs görəsən, xlorda və florda, bunlar çünki xaricləri eynidir. Bəs burada vəziyyət necədir? Deməli, xlorda və flordasa, baxın, S-ə görə bir orbital olacaq, içində 2 elektron. P-yə görə 3 orbital olacaq, içində də baxın 5 elektron var. 1, 2, 3, 4, 5. Aha, baxın, bir dənə tək elektron var. Bu, həm flora aiddir, həm də xlora aiddir. Deməli, hansı atomların cütləşməmiş elektronları var və sayı neçə dənədir? Xlor və florda var və sayı bir dənədir. Sonra keçək növbəti atomlarımıza. Azotla fosforda da xarici elektron təbəqələri demək olar ki, eynidir. Sadəcə olaraq ikinci təbəqə, ikinci dövr, üçüncü dövr söhbəti var. Ona görə də biz nə edəcəyik? Baxın, biz baxaq, S-ə görə xarici necə qurtarıb fosforun? 3s2 qurtarıb. S-ə görə bir orbital, içində 2 elektron. Və 3p3 qurtarıb. P-yə görə də 3 orbital var və 3 dənə tək elektron var. Gördüyünüz kimi, fosfor və azotda da, azot və fosfor. Bunlarda da xarici elektron təbəqəsində 3 dənə tək elektron varmış. Sonra bir də burada alüminiumumuz da var. Alüminiumda da, baxın, bir orbital, S-ə görə bir orbital, ancaq xarici nəzərdə tutulmağa dəyərlər. S-ə görə bir orbital, içində 2 elektron. Sonra P-yə görə də 3 orbital var. İçində də cəmi 1 elektron, deməli bunda da 1 elektron varmış. Bu da həmçinin hansılar kimi? Xlor, flor kimi imiş. Sonra bizə deyir ki, hansı atomun S yarım səviyyəsində elektronların sayı ən çoxdur? Baxaq, S yarım səviyyəsində elektronların sayı ən çox olan element kalsium idi. Çünki o 4s2 ilə qurtarır. Yəni, bunun 1s2-si də var, 2s2-si də var, 3s2-si də var, hələ bir 4s2-si də var. Qısası, bunun əməli başda S yarım səviyyəsində elektron varmış. Ona görə də kalsium sizi təbrik edirik, siz bu turun qalibisiniz. Sonra nə deyir bizə? Deyir ki, hansı atomun P yarım səviyyəsində elektronların sayı ən azdır? Baxaq, deməli, fikir verin bir dənə. Xlorda P-də 6 dənə 1, 5 dənə 1, cəm 11 dənə elektron var. Sonra kalsiumda 6 dənə 1, 6 dənə 1, 12 dənə elektron var. Sonra gəlir florda 5 dənə elektron var. Sonra gəlir fosforda 6, 1, 3, 1, 9 dənə elektron var. Alüminiumda 6, 1, 1, 1, cəmi 7 dənə var. Sonra gəlirik magneziumda 6 dənədir. Sonra gəlirik azotda cəmi 3 dənədir. Deməli, azot
ən az P yarım səviyyəsində elektron saxlayan azot imiş. Cəmi 3 dənə. Bu tapşırıq da bitdi. Gəlirik. Deməli, nə deyir bizə? Verilmiş atomların elektron formulunu tərtib edin. Dəyərli şagirdlər, baxın, 6-cı elementdir karbon. Necə yazılacaq? 1s2, 2s2, 2p2. Yəni, S-ə görə 2 dənə elektron var. Yazıram bu 2 elektronu. Sadəcə birinin üzünü yuxarı, yəni spinini üzü yuxarı, ikincisinin spini isə üzü aşağı çəkirəm. Bir orbitalda 2 dənə elektron çəkirik. Sonra nə yazılıbdır? 2s2 də yazılıb. Yəni, ikinci enerji səviyyədə 2 dənə elektron çəkirik bu şəkildə. Burada bir dənə yanlışlıq eləyiblər. Bu 2p olmalıdır. Bu da 3p olmalıdır. Onlara da S yazıblar. Yəni, bir mexaniki xəta olubdur. P-də nə deyib? 2 dənə elektron var. Bu elektronlar Hund qaydasına görə əvvəlcə tək dolmağa başlayacaq. Baxın belə. Və özü də elə də olmalıdır ki, paralel spinli olmalıdırlar bunlar. Əgər birinin üzü yuxarıdırsa, digərinin üzü yuxarı olmalıdır. Sonra gələk, eyni əməliyyatı biz nə üçün aparacaq? Oksigen üçün aparacaq. Bu da 8-ci elementdir. 1s2, 2s2, 2p4. Yenə də baxın, birinci enerji səviyyədə 2 elektron var. Birinin üzü yuxarı, birinin üzü aşağı. İkinci enerji səviyyədə yenə də 2 elektron var. Birinin üzü yuxarı, birinin üzü aşağı yazaq. Bu mübarək zatı. 2p, baxın yenə də həmən məsələdir. Bunlar S-ləri P eləyək. Sonra nə deyir bizə? 2p-də deyir 4 elektron olsun. Yazıram 1, 2, 3 və sonra bura bir elektron əlavə edirəm 4. Sonra bizə silisiumu da veribdir. Silisiumda 14-cü element yazıram 1s2, 2s2, 2p6, 3s2, 3p2. Birinci S-də 2 elektron gördüyünüz kimi bu şəkildə. İkinci S-də yenə 2 elektron bu şəkildə yazacağıq. Sonra ikinci P-də yenə də baxın bu S-ləri P eləyək. Sonra ikinci P-də 6 dənə elektron var. 1, 2, 3 tək doldurdum. Sonra 6 dənə elektron da bunu tamamlamaq lazımdır. Deməli 4, 5, 6 bu şəkildə tamamlayıram. Sonra 3-cü enerji səviyyənin S-ində də 2 elektron var. Baxın, burada da 2 elektron yazıram. Sonra 3-ün P-sində də 2 elektron var. Bunu da tək doldururam. Bu şəkildə baxın. 1, 2. Bitdi. Sonra gəlirəm arqona. Arqonda 18-ci elementdir. Mən birbaşa bunları doldurmağa başlayacağım. 18-ci element 1s2. Yəni, birinci enerji səviyyədə 2 elektron var. Sonra gəlir 2s2. Yəni, ikinci enerji səviyyədə 2 dənə elektron var. Sonra deyir bizə 2p6 qoy S-lərdə P eləyim. 2p6 olmalıdır. 1, 2, 3, 4, 5, 6 bu şəkildə olacaq. Sonra 3s2. 2 dənə elektron burada var. 3p6. 1, 2, 3, 4, 5, 6. Bitdi. 18 dənə elektron bu şəkildə yerləşib. Yəni 1s2, 2s2, 2p6, 3s2, 3p6. Bu da bizim arqon. Növbəti tapşırığımız deyir ki, bizə elektronların orbitallarda yerləşməsinin düzgün və yaxud da səhv göstərildiyini müəyyənləyin. Birinci doğru fikirdir. Çünki P yarım səviyyəsi verilib. Bir dənə elektron var. Üz yuxarıdır. Bu da doğrudur. İkincidə yenə doğru verilibdir. Eyni yarım səviyyədir. Elektronlar tək olublar və eyni spinlidirlər. Bu da doğrudur. Artıq bu yanlışdır. Niyə? Elektronlar birinci paralel spinli olmalıdırlar dəyərlər. Yəni birinin üzü yuxarı, birinin üzü aşağı olmaz. Söhbət eyni orbitaldan getmir. Eyni yarım səviyyədən gedir. Ona görə bu yanlışdır. Sonra dahası bu gördüyünüz doğrudur. Çünki doğru deyil daha doğrusu. Bu da yanlışdır. Niyə? Çünki baxın boş orbital qala gəlib elektron dolub bura. Hund qaydasına görə elektronlar tək dolmalıdır. Yer qutarandan sonra cütlənməlidir. Ona görə o da yanlış idi. Sonra növbətçi doğrudur. Niyə? Çünki baxın tək dolublar. Yer qalmayıb. Növbətçi artıq eyni orbitala dolanda əks spinli dolubdur. Sonra gəlim. Bu gördüyünüzdə yanlışdır. Boş yer qala gedib. Deməli tək elektronun orbitalının yanına elektron qoyublar. Bu yanlışdır. Sonra dahası deməli
Bu doğrudur. Niyə? Çünki əvvəl tək-tək dolublar, sonra da elektron gəlib boş orbitallara, daha doğrusu tək elektronlu orbitallara dolubdur. Burada yanlışlıq var. Niyə? Çünki bu hissəyə diqqət edin. Bir orbitalda eyni spinli 2 elektron ola bilməz. Bu yanlışdır. Sonra dahası bu doğrudur. Çünki əvvəl tək-tək dolublar, sonra da cütləniblər əks spinlər üzrə. Bu da doğrudur. Baxın, tək-tək dolublar və eyni spinli. Növbətçisi də doğrudur. Yenə də tək-təkdir, eyni spinlidir. Dəyişər də burada fərqi yoxdur. Hökman üzü yuxarı, hökman üzü aşağı. Əgər birincini üzü yuxarı yazdıqsa, növbətlərində üzü yuxarı yazın. Yox, birincini üzü aşağı yazdıqsa, növbətlərində üzü aşağı yazın. Mən burada tək-tək dolmadan söhbət edirəm. Baxın, tək-tək dolublar. Bir dənə bu şəkildə diqqət edək. Tək-tək dolublar və görürsünüz, üçünün də üzü yuxarıdır. Aşağıdasa tək-tək dolublar, üçünün də üzü aşağıdır. Tamamilə doğru fikirdir bu. Amma baxın, bu hissəyə diqqət edin. Tək-tək dolublar, amma bu qaydamızı pozub, ona görə bu yanlışdır. Sonra gəlirik bura. Bu doğru ifadədir. İndi deyəcəksiniz ki, ay müəllim, axı burada boş yer qala, burada 2 elektron var, burada 2 elektron var və siz də deyirsiniz ki, bu doğrudur. Bu doğrudur. Səbəb çünki dəyərlər eyni energetik səviyyədən söhbət gedir tək-tək doldurmaq. Bunlar ayrı-ayrı yarım səviyyələrdir. Baxın, bu S yarım səviyyəsidir, bu P yarım səviyyəsidir. Ayrı-ayrı yarım səviyyələrdir. Yəni, mən söhbət elədim, eyni yarım səviyyədə elektronlar tək-tək dolmalıdır. Qısası, bu gördüyünüz doğrudur. Sonra gəlirik bu ifadəyə. Bu ifadə yanlışdır. Atomun normal halına uyğun deyil. Niyə? Çünki əvvəlcə S yarım səviyyəsi elektronla dolub bitəndən sonra P-yə elektron keçməlidir. Burada S dolmamış P-də elektron görürsünüz. S 2 dənə elektronu tamamlamalıdır, sonra keçməlidir elektron. Bu yanlışdır. Sonra növbətçisi. Deməli, burada elektronlar düzülüblər və tamamilə doğru düzülüblər. Çünki baxın, birinci dolub, ikinci dolub. Üçüncüyə də elektronlar əvvəlcə tək-tək dolublar, sonra cütləniblər. Sonra növbətçisi yenə doğrudur. Sonra növbətçisi, deməli, bu yanlışdır. Niyə? Çünki S tam dolmamış, P-də elektron var. Deyəcək, yəni bu da yanlış ifadədir. Keçək. Deməli, növbətçisi elektronlar yenə də yanlışdır bu da. Niyə? Çünki biz bu P yarım səviyyəsini doldurandan sonra növbəti hissəyə elektron göndərməliyik. P yarım səviyyəsi dolmadan elektron göndəriblər. Bu yanlış ifadədir. Sonra bu diqqət edək bura. Burada da doğru ifadədir. Çünki baxın, bu S də dolubdur, bu S də dolubdur, bu P də dolubdur. Ondan sonra S elektron keçdi. Bu da normal haldır. Gələk növbəti məsələmizə. Deyir ki, bizə sonuncu P yarım səviyyəsi qrafik olaraq bu şəkildə ifadə təsvir edilən atom üçün müəyyənləşdirin. Burada biz nə görürük? Burada biz görürük ki, 3P-də elektronları sayın 5 dənə elektron var. Yəni 3P5. Bunun gəlin əvvəlini tamamlayaq. Bunun əvvəli necə olub? 1S2, 2S2, 2P6, 3S2 və 3P5. İndi bunların üstlərini toplayanda bu da eləyir 17. Qısası biz elektron formulunu tapdıq. Tam elektron formulu beləymiş. 1S2, 2S2, 2P6, 3S2, 3P5. Qısa elektron formulu deyəndə, baxın, bu hissəni götürəcəyik. 3S2, 3P5. Protonların sayı. Baxın, 17 dənə proton var. Biz burada elektrondan danışdıq. Ay mənim, bəs sən niyə 17 dənə proton yazdın? Çünki söhbət burada atomdan gedir. Baxın, atom. Atomda da proton sayı elektron sayına bərabər olur. Əgər biz 17 dənə elektron tapmışsa, deməli bunun 17 dənə də protonu var. Sonra nəhayət bizə nə deyir? Deyir ki, cədvəldə ionların proton sayı və qısa elektron formulu verilmişdir. N və M-i hesablayın. Gəlin birinci baxın. X-sunu yazıram. Proton sayı 20 veribdir. Baxın, elektron sayı, yükü də N veribdir. Elektron sayı, bunun əvvəlini tamamlasaq necə olacaq? 1S2, 2S2, 2P6. Təbii ki, 3S2, 3P6-da gəlincə cəmi eləyir 18 elektron. Qısası bunun 18 elektronu var. İndi bizim bir mübarək düsturumuz var idi. P bərabərli Y plus D. Buradan proton sayı baxın 20 veribdir. 20 bərabərdir. Y plus D dedim. Y 18'dir. 18. Baxın, bu elektron sayıdır. Bu arada bu proton sayı, bu elektron sayıdır. Bu da bizim mübarək yüktür. Yəni D hərfidir. Üstünə gəlirəm.
Deməli n. Buradan da n bərabər olacaq dəyərlər müsbət 2. Çünki 20-dən 18 çıxacaq. Əlhamdülillah, n-in qiymətini tapdıq. Eyni əməliyyatı gəlin deməli y üçün də eləyək. Y-in proton sayı 17-dir, elektron sayı isə 18-dir. Yükə də bir D hərfi deyirəm. Yox, D deməyək də, konkret var axı burada. Yükə də bir M hərfi deyirəm. Mübarəkin M-sı. Neyəcək? Proton sayı 17, elektron sayı 18-dir. P bərabərdir Y plus D düsturuna görə də 17 bərabərdir. 18 üzərinə gəlirəm M hərfi. Buradan da M bərabərdir. 17-dən 18 çıxıram, qalır -1. Qısası M-in də qiyməti nə imiş? -1 imiş. Keçək 9-cu sualımıza. 9-cu sualda bizə 2 dənə element veribdir və deyir ki, 3s-də hər ikisində 2 elektron var. Sonra 3p-də birində 3, birində 4 elektron var. X və Y-in tam elektron formunu yazın. Dəyişəcəklər, baxın, hər ikisində 3s üstündə 2 var. Mən də bunun kəlləsində yazdım, başlayın. Deməli, 3s üstündə 2 var. Bax, bunda da var, bunda da var, 3s üstündə 2. Sadəcə, birincidə 3p-nin üstündə də 3 elektron var. 3p3. İkincidə isə 3p-nin üstündə 4 elektron var. 3p4. Gəlin bunun əvvəlini tamamlayaq. 1s2, 2s2, 2p6. Bu birisi üçün də 1s2, 2s2, 2p6. Əla, bu getdi. Bizə nə deyir ki, molekulda elektronların sayını hesablayın. Bizə bir molekul verib elektronların sayını hesablayın. Gəlin bunların elektron sayını birinci özümüz tapaq. X-in nə qədər elektronu oldu? Yuxarılarını, bu hissələrini toplayaq. Gəlin 2, 4, bu da 6, 10, bu da 2, 12, bu da 3, 15. 15 dənə elektron bunda var. Növbətisində 2, 4, bu da 6 elədi 10, 12, bu da 4, 16. Bu da elədi 16. Tamam. Deməli, bizə nə veribdir? X2, Y3. X-dan gördüyünüz kimi 2 dənədir. 2 dənə X-dan varmızdır. Y-dən nə qədərdir? 3 dənə Y-dən varmızdır. Üstə gəlirəm. Bərabərdir. X-in qiymətini qoyaq. X 15 dənə elektronu var idi. 2 vurulsun 15. Üzərinə gəlirəm. Y-də də 16 dənə var idi. 3 vurulsun 16. İndi nə edəcək? 2-ni 15-ə vuranda dəyişəcəklər nə edirdi? 30 eləyirdi. 3-ü də 16-ya vuranda nə edir? 48 eləyir. 30-un üstündə 48 yerində eləyəcək 78. Dəyişəcəklər, diqqətinizi görə təşəkkürlər. İnşallah növbəti dərslərdə görüşərik.